Ölkəmizdə ekoloji mühitin yaxşılaşdırılması istiqamətində çox şaxəli tədbirlər görülür. Ağcabədi şəhər ərazisinin sanitariya qaydalarına, gigiyena və ekoloji normativlərə uyğun olaraq təmizlənməsi, məişət tullantılarının müvəqqəti saxlanılması, müntəzəm daşınması və zərərsizləşdirilməsi Ağcabədi rayon kommunal xidməti və mənzil istismar idarəsi tərəfindən həyata keçirilir. Avqustun 1-də şəhərin Şamil Cəmşidov, Xanşuşinski, Qarabağ və Mirzə Rəhbər Sabir küçələrində idarənin 120 nəfər işçi qüvvəsi və texnikalarının iştirakı ilə geniş həcmli iməcilik təşkil edilmişdir. Adları qeyd edilən küçələr yabanı kollardan təmizlənmiş və məişət tullantılarının texnikalarla daşınması təmin edilmişdir. Həmin küçələrin sakinləri görülən işləri razılıqla qarşılayıblar. Ağcabədi rayon kommunal xidməti və mənzil istismar idarəsi bundan sonra da işini günün tələbləri səviyyəsində quraraq antisanitariya vəziyyətinin yaranmasının həm insan sağlamlığına, həm də ətraf mühitə ciddi zərər vurulmasının qarşısını almaq məqsədi ilə şəhərin təmiz saxlanılması istiqamətində mütəmadi tədbirlər həyata keçirəcəkdir. Ağcabədi şəhər sakini Şamil Cəmşir küçəsində yaşayan Şükürüm inşallah tərəfindən minnətdarlıq bildirirəm ki, Ağcabədi rayon Kommunal Xidmətlər İstismar İdarəsinin rəisi Səfər Səfərov yoldaşa, onun kollektivinə, onlara sağ olsun deyirəm ki, dəfələrlə gəlib burada bu təmiz işlərinə məşğul olublar. Biz cəmaat tərəfindən onlardan razıyıq. Allah hamımızdan razı olsun.